Hər vaxtınız xeyir olsun. Bu evin də qiymətində endirim olundu. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın. İki sotda inşa olunub, üç otaqdan ibarətdir. Sənəd kupçadır. Evin və torpağın ətrafı da yaşayışdır. Həyətə girişdə sağ tərəfdə ağac və güllər də əkilib. Qarşısında eyvanı da var. Bütün ev kamera sistemi ilə təchiz olunub. Həyətə də iki maşın rahatlıqla daxil olur. Yerləşmə yeri də Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Sənədlər də qeyd etdiyim kimi tam qaydasındadır. Kommunal və kombi xətləri də çəkilib. Sağ tərəfdən zirzəmi hissəsinə, sol tərəfdən də evin arxa hissəsinə keçid mümkündür. Yerləşdiyi yerdə hündür və quru ərazidir. Ətrafı da tam yaşayışdır. Və burada evin eyvan hissəsi. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Sağ tərəfdə belə bir açıq mətbəx hissəsi. Hamam və sanitar qovşağı. Yataq otaqları. Və girişdə sol tərəfdə isə geniş qonaq otağı. Evin qiyməti 65 min manat, sənəd kupça, yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub. Videonu bəyənib və səhifəmizə də abunə olmağı unutmayın. Qiymət 65 min manat. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz.